Şəhəri zibilləmin, axı o sizin sifətinizdir. Yəqin ki, bu kəlmələr hər birinizə tanışdı. Amma təəssüf ki, bugün bu şuara əməl etməyənlərin sayı hesabı yoxdur. Məhşət tullantılarının uyğun şəkildə uzaqlaşdırılması və bununla da ətraf mühitin təmizliyinin təmin olunması məqsədi ilə həmçinin istehsalat və məhşət tullantıları haqqında qanunvericiliyi pozanları aşkar etmək məqsədi ilə Nərimanov rayonu polis əməkdaşları tərəfindən nəzarət profilaktik tədbirlər keçirilib. Ətraflı Elmin İbadovun reportajında. Məişət tullantılarının zibi qutularına atılmaması, antisanitariya vəziyyətinin yaranmasına gətirib çıxarmaqla yanaşı, həm insan sağlamlığına, həm də ətraf mühitə ciddi zərər vurur. Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən, istehsalat və məişət tullantıları haqqında qanunun 12-ci maddəsinə görə zərərsizləşdirmək məqsədi ilə məişət tullantıları tutumlara, urnalara atılmalıdır. Bu tullantıların tutumlardan kənar yerlərə atılması və ya bastırılması qadağandır. Nərimanov rayonu üzrə Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə aparılan reyd zamanı hələ də bu qanuna zidd olan supermarketlər, mağazalar və digər iaşə obyektlərinin şahidi olduq. İstehsalat və məişət tullantıları haqqında qanunvericiliyin pozulması, həmçinin avtomobil yollarına çirkab suların axıdılması, bununla da hərəkət iştirakçılarının hərəkətinə maliyyət törətmə halları, bundan başqa müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilməmiş yerlərdə malların satılması, həmçinin xidmətlərin, işlərin görülməsi barədə Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən nəzarət profilaktik tədbirlər həyata keçirildi. Sadalanan bu negativ əməllərlə bağlı şəxslər barədə qanuna müvafiq tədbirlər həyata keçirildi. İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələrinə uyğun olaraq vətəndaşlara xəbərdarlıq edildi ki, bu cür negativ əməllərə yol verməsinlər. Bəs bu məişət tullantısını necə edirsiniz? Bunun müştərilər atılmasına bunu da yığışdırılacaq. Yəni, bunun barəsində təlimat verilibdir. Sizin barənizdə qanunla müəyyən edilmiş qaydada inzibati məsuliyyət növü seçiləcək. Bunu bilirdiniz mi? Apardığımız çəkiliş zamanı suallarımızdan yayınanlar, məsələnin ciddiyyətini nəzərə almayanlar oldu. Ümumiyyətlə, bilirsiniz ki, qanunvericiliyə görə məişət tullantılarının müəyyən edilmiş yerlərdən kənar atmaq olmaz. Yəni, bu qaydalara riayət olunmur burada. Yəni, səbəb nə göstərirsiniz? Atırlar ora zibil yeşiklərinə. Baxa bilərsiniz, işçiləri atır orada. İşçilər orada, amma əslində ora atılmamalıdır. Bəli, bizim orada yox, konteynerlər var, ora atılır. Yəni, səbəb nədir? Bağlı, bir dəqiqə cavablandırır. Zəhmət olmasa cavablandırır, sonraki telefonu. Mövcud məsələ ilə bağlı görürük ki, bəzi şəxslər qanunlara etinatsız yanaşır və etinatsız yanaşan şəxslər barədə İnzibati Xətalar Məcəlləsi müvafiq maddəsinə uyğun olaraq, yəni istehsalat və məişət tullantılarının nəzərdə tutulmayan yerlərə, kənara atılmasına görə barəsində inzibati tənbih tədbiri tətbiq olunacaq. Profilaktik söhbətlər aparılsa da, bəzi vətəndaşlar qanunvericiliyinin müvafiq maddələrindən xəbərsiz olduğunu dedi. Mənə deyilir, çox problem yox, gelirsə edir. Qaraş, üzr istəyən, bax, obyektin içərisi sizində, eləmi? Bəli. Obyektin içərisi sizində. Mən burada işçiyəm, mən bir... Aydındır, sual verirəm, bu metri burada işləyirsə, bunu bilməlisə, obyektin içərisi sizində. Yox, bizim deyil. Reyd zamanı əhalinin ümumi istifadəsindən olan, gediş-gəlişinə mani olacaq şəkildə yığaraq satışı ilə məşğul olan obyekt sahiblərinə ciddi xəbərdarlıq olundu. Həmin ərazi dərhal boşaldılaraq əvvəlki vəziyyətinə qaytarıldı. Ümumilikdə şəhərin mərkəzi hissəsində, əlaxüsusda səkilərdə hərəkəti çətinləşdirərək, pərakəndə ticarət ilə məşğul olanlara xəbərdarlıqlar edildi. İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə əsasən cəza tədbirləri görüldü.